kamançanı bizim xalqımız həmişə yüksək qiymətləndiribdir. Bizim ulu babalarımızdan qalan musiqi alətimiz tardı, kamançadır. Başqa bir sənətdə çox adam gedə bilər. Mühəndis də ola bilər, həkim də ola bilər, müəllim də ola bilər, başqa işlər də görə bilər, tacir də ola bilər. Amma hər adam tar çala bilməz. Hər adam kamança çalar, ha, amma sənin kimi çala bilməz. Təşəkkür edirəm. Ona görə sən bu sənətə getməklə fəxr edə bilərsən. Biz də sənin kimi kamança çalan Habillə də fəxr edirik. Təşəkkür edirəm, təşəkkür edirəm. Kamança deyildikdə böyük sənətkarımız Habil Əliyev şəxsiyyəti, Habil Əliyev sənəti yada düşür. Böyük bəstəkarımız Fikrət Əmirov vaxt ilə qeyd edirdi ki, Habil Əliyev kamançanı bütün dünyada musiqi aləti etdi. Doğrudan da xalqın məhəbbətini qazanmaq, etimadını qazanmaq sənətkar üçün böyük nemətdir və əvəzsiz qismətdir. Çağdaş Azərbaycan ifaçılıq doğrudan da sənəti dedikdə ilk növbədə Habil Əliyev sənəti yada düşür. Biz arxivə müraciət etdik və yenə də edəcəyi düşünürsən ki, elə ağlın kəsəndən, gözünü açandan yalnız və yalnız bu ifaları dinləmirsən. Sanki elə bil ki, bu ifalarsız keçinə bilməmsən. Doğrudan da Habil müəllimin ifa etdiyi bütün nəğmələr, bütün bəstələr insan ruhuna ayrıca bir ovqat, ayrıca bir əhval, bir bənzərsizlik, nə bilim, ruhun şahə qalxdığı məqamları bəxş edir. O qədər gözəl, ali dəyərlər, fikirləri vəsf etmək və nəql etmək olar ki, ümumiyyətlə, Azərbaycanda elə bir ziyalı, elə bir elm adamı, elə bir mütəfəkkür yoxdur ki, onun haqqında əsərlər yazmasın, şeirlər, qəzəllər Habil Əliyev sənəti haqqında bəli, vəsf etməsin. Biz bu barədə bir qədər sonra daha geniş danışacağıq. Amma bugün mən daha çox istəyirəm ki, bugün qonaqlarımız danışsın. Düzü, bir balaca özüm də kövrəyəm. Çünki mənim də qismətimə yazılıb ki, dəfələrlə bu böyük şəxsiyyətlə, bu böyük sənətkarla efir bölüşmüşəm. Dəfələrlə ailəsinin, istə ocağının qonağı olmuşam. Valla, mənim üçün də çətindir hardan başlamaq və necə başlamaq. Amma gəlin elə bir məqam üçün sözü qonaqlarıma verim.
Təşəkkür edirik. Çox sağ olun, çox minnətdarıq. Artıq ilkin dəqiqələrdə bizi o nostalji hissləri dəvət etdiniz. Bəli, bugün könüllü dünyamızın qonaqları Əhməd Bakıxanov adına Xalq Çalğı Alətləri Ansamblu və Ansamblu Müvəli rəhbəri, Respublikamızın xalq artisti Profesor Möhlət Müslümov. Xoş gəlmişsiniz, Opera Balet Teatrının salisti, Respublikamızın əməkdar artisti Səbuh İbayev. Hər birinizi ürəkdən salam verirəm. Bugün yalnız və yalnız könüllü dünyamızda, doğrudan da canlı əfsanəmiz, xalq artisti Habil Əliyevin bəstələri və onun sevdiyi bəstələr, nəğmələr, şərqlər bugün könüllü dünyamızda dinlənəcək. Könüllü dünyamıza təşrif buyuran çox dəyərli qonaqlarımıza sözü verək. Böyük məmnunluq sizlə onları təqdim etmək istəyirəm. Bəli, tanınmış ictimai xadim, ədəbiyyatşünas, alim, akademik, millət vəkili Rafael Hüseynov. Rafael xoş gəlmişsiniz. Təşəkkür edirəm. Və Habil müəllimin ömürgün yoldaşı, silahdaşı Şərqiyyə xanım Əliyeva bugün könüllü dünyamızın qonağıdır. Və az öncə də Möhlət müəllimi təqdim etdim. Yenə də Respublikamızın xalq artisti Möhlət Müslümov. Xoş gəlmişsiniz Rəfail müəllim. Çox təşəkkür edirəm. Xoş gəlmişsiniz Şərqiyyə xanım. Bugün çox gözəl, mübarək bir hissin, bir mövzunun ətrafında toplaşmışıq. Ümumiyyətlə, fikrin bu yönünə yanaşsaq, bütün zamanlar, bütün dövrlər, şəxsiyyət, sənət və sənət fədailəri istəyir. Çünki bunsuz nə cəmiyyət, nə musiqi inkişaf etmir. Deyirlər, buraqların gözü nə qədər, suyu nə qədər duru olsa da, amma gücü yenə seldədir. Yəni, sən ondan öyrən. Bu mənada Habil Əliyev şəxsiyyəti, Habil Əliyev sənəti, onun qoyub getdiyi miras, bugün ümumiyyətlə bizə nəyə təlqin edir? Ümumiyyətlə, Habil Əliyev yada düşəndə ilk növbədə sizin düşüncələrinizdə hansı fikirlər sıralanır? Rafael müəllim, buyurun. Xalça palazla döşənib bu yer, çox gözəl bir belə, milli Azərbaycan evinin görüntüsü yaranıb. Şərqiyyə xanım 10 illərlə Habil müəllimlə ömürgün yoldaş olmuş insan oturub burada bütün zahirindən bir Azərbaycanlı xanım, xatın qadını. Və belə bir təsəvvür yarana bilər ki, elə biz bir adi Azərbaycanlı haqqında danışırıq. Bəli, amma qətiyyən belə deyil. Habil Əliyev Azərbaycan mədəniyyətinin, Azərbaycan musiqisinin, Azərbaycan ziyalılığının, Azərbaycan gerçəkliyinin son dərəcə müstəsna bir hadisəsi idi. Və düşünürəm ki, zaman ötdükcə Habilin böyüklüyü daha artıq görünəcək və biz onun bizim gerçəkliyimiz içərisində nə qədər uca bir məqam tutduğuna şahid olacağıq. Təhlil olunacaq onun keçdiyi yol. Tariximizdə, məsələn, bizim Bəhlul Danəndə olub, Molla Nəsrəddin olub. O insanlar ki, məsələn, bunların hər danışığı bir hikmət olub. Doğru, bəli. Musiqisini bir tərəfə qoyanda, onun dərin fəlsəfi düşüncələrini bir kənara qoyanda, onun ağzından çıxan hər kəlimə zərbül məsəl idi. Mənim içərisində yaşadığım gerçəklikdə iki nəfər o cür adam gördüm. Bir rəhmətlik Xudu Məmmədov idi. Bəli. Nə deyirdisə, aforizm kimi səslənirdi. Bir də bəli. Habil Əliyevdi. Ən adi sözü də bir aforizm idi. Doğru. Və amma sadəcə ağıllı adamlar, müdrik adamlar, iti sözlü adamlar olub tarixdə, yenə var, gələcəkdə də olacaq. Habil isə gəlişi ilə Azərbaycan mədəniyyətində, Azərbaycan musiqi düşüncəsində tamamilə yeni bir abı-hava yaratmağı bacardı. İndi söhbət əlbəttə ki, Habil Əliyevdən gedirsə, mənim üçün də maraqlıdır ki, bundan sonra mənim üçün yeganə şahid olan və ən yaxın şahid olan Şərqiyyə xanım daha çox danışsın, həmişə onu dinləyim, amma mən elə şeylərdən danışmaq istəyirəm ki, Şərqiyyə xanımdan əvvəl olub. Çünki Habil müəllim mən Şərqiyyə xanımdan əvvəl tanıyıram. Və Habil müəllim çox çətin bir zamanın içərisində dünyaya gəlib, müharibə, kasıbçılıqla, cürbəcür sıxıntılarla dolu bir ailənin içərisində və Habil Əliyev söyləyirdi ki, deyir, kimin ki mənim musiqimdən xoşu gəlir, mənim onlara yazığım gəlir. Çünki deyir, onlar mənim kimi hiss eləyirlər. Mənim kimi hiss eləmək isə içərisində dərdin artması deməkdir. O qədim Yunan müdrikinin sözü var ki, çox bilgidə çox dərd var. Habil müəllim dərddə adam idi. Dərddə adam idi, ona görə idi ki, dünyanı görürdü, insanları görürdü, hadisələri görürdü. Baxan kimi onun ən dərin qatını görürdü. Ona görə sözü müdrik idi. Ona görə istənilən hadisəyə onun cövhərin tutaraq qiymət verirdi. Və Habil Əliyev müharibənin çətin vaxtında dünyaya gəldi, atasını erkən itirdi, ailəsin o dolandırmalı idi, uşaqlar xırda və ailənin böyük yükü, ağır yükü onun üstündə düşdü və Allah ona qismət elədi kamançanı. Kamançanı ona qismət eləməsi də Allahın o göydə yazılan bir ssenarid əslində. Əhməd Ağdamski Azərbaycanın musiqi tarixində müstəsna xidməti olan bir insandı. O, Üzeyir bəyin dostluğuma xalası oğlu idi. Yolunun başlanğıcından, bu cür böyük klassiklə artıq, Üzeyir bəyindən bir yerdə oturub durmuş bir insanla
təmasda olması onu elə yolunun lap başlanğıcından məsuliyyət hissi ilə köklədi. Ona görə o məsuliyyət hissi həmişə onunla bir yerdə oldu, ömrünün axırına can. Və indi biz burada Habil Əliyevdən danışırıq, mütləq o haradansa bura baxır. Mütləq izləyir bunu və əsəbi deyil. Çünki bir yüngülvari xoşuna gəlməyən cəhət olanda əsəbləşirdi. Bunu hamdan yaxşı Şərqiyə xanım, Şərqiyə xanım bir zirəyi gibi zərbələr o qəbul edirdi. Günləri rahatdır Habil Əliyev, ona görə ki, Əhməd Bakıxanov adına ansambl buradadır. Onu çox ləyaqətlə o xətti davam elətdirən Müslümovun silahdaşları buradadır. Bəli. Çünki indi tarçalan da çoxdur, kamançacalan da çoxdur, ansambllər də çoxdur. Amma dürüst, dədəbaba yoluna, o qoyulmuş xəttə dönük çıxmadan, onu əymədən, tərif eləmədən ifa eləmək bu öz bir hünərdir. Sonra bu indi səslənən ifa, səslənəcək ifa, indi cəmaat görmür, ekranda hələ görünmür, amma mən görürəm, axı kimlər oxuyacaq bugün. Onlar hamısı Habil Əliyevin sevdiyi cavanlardır. Habil Əliyev deyirdi ki, bir xalq üçün 50 nəfər, 100 nəfər oxuyan xanəndə lazımdır deyir. Bir xalqı 20 il, 30 il təmin eləmək üçün 5 nəfər bəs eləyir. Sadalayırdı, deyirdi Rəşid Beybudov, Şövkət Ələkbərova, Sara Qədimova, 3-4 nəfər adam da bunlar. Deyir, bunlar 20-30 il bir xalqı doyuzdururdu, təmin eləyirdi, ruhun qidalandırırdı. Və bu cavanların içərisindən bir neçə nəfər ki, çıxıb indi az sonra bizim tamaşaçılar eşidəcəklər onların ifaların, onları çox bəyənirdi və ruhu bugün rahatdır. Bu arada siz dediniz, Rafa bəyəm, Habil müəllim, ruhu rahatdır. Doğrudan da mən efir rejissorumuz Sevinç xanımdan xahiş edirəm ki, hal-hazırda o sujeti hazırlasın yavaş-yavaş. Elə qoy Habil müəllim surəti də bu dəqiqə gözümüzün önündə canlansın, onun söhbətləri. Vaxtı ilə 2011-ci ildə Ovqat verilişində müəllif olduğum proqramda qonaq olmuşdu. Çox duzlu, məzəli, kalorili söhbətlərdir. Mən də çoxları kimi şahid olmuşdum. Şərqiyə xanım, bilirəm ki, sizin üçün bugün çox çətindir. Amma hər halda siz onun bu həyatda... yəni, biraz düşüncəli görürəm, o səbəbdən görünür. Bu həyata onun ən yaxın dostu, ən yaxın silahdaşı, sirdaşı. Mən bilirəm ki, 61 il, maşallah. Dörd övladının anası. Nə qədər siz, biz yəqin bilirik ki, çox çətin illəri birgə sınaqdan keçirmişsiniz. Habil Əliyev sadə adam deyildi, abi özünün yanında demişəm, ona görə burada indi rahat deyə bilirəm. 61 il Habil'in bir yerdə olmaq bir böyük qəhrəmanlıqdır. Bəlkə Şərqiyə xanım, icazə versəydiniz, sualı bu şəkildə qoyardım. Bizim tanıdığımız yox, sizin tanıdığınız Habil Əliyevdən danışaq. Siz onu bir sənətkar kimi tanıyırsınız. Bəli, bəli. Elə burada oturan yoldaşlar da, Rəfəl mənim laf gözəl tanıyır onu, çünki çox ünsiyyətdə olurdular. Bəli, bəli. Yəni, o tamamilə fərqli bir insan idi ailədə, sənət dostlarının yanında. Yəni, nə deyim, çox böyük kaprizləri olan bir adam idi. Heç nəyi bəyənməzdi, laf pişirdiyimiz yeməkdən tutsun evdə. Gördüyü şeylərdən, yəni ən yaxşısını, ən gözəlini gərək onun üçün olaydı ki, ona sağ ol deyəydi. Düzdə əvvəllər belə sağ olar heç ala bilmirdim. Yavaş-yavaş ailə böyüdükcə, artdıqca mən də biraz təcrübə toplayırdım. Gördüm ki, yavaş-yavaş razı qalır. İnanın ki, o axır vaxtlar deyirdi ki, Şərqə, hərdən öz-özümə fikirləşirəm. Nə yaxşı ki, sən mənim həyat yoldaşımsan. Allah haqqı başqası olsa çoxdan çıxıb getmişdi. Deyirdim, niyə ay, abi, bəyəm sənin müsbət cəhətlərin yoxdur. Deyir, yox, məndə olan müsbət cəhətlər çox əksəriyyət kişilərdə var. Amma məndə olan kaprizlər əksəriyyət kişilərdə yoxdur. Ona dözən qadın lazımdır. Yəni, buna görə sənə minnətdaram. Nə bilim, uşaqların tərbiyəsi barədə o qədər razı idi. Mən deyirdi, həmişə çöldə, bayırda, heç xəbərim olmur ki, onlar hara getdi, haradan gəldi. Yəni, üç qız böyütmək, onlara təhsil vermək, bunların hamısı nəzarəti sənin gözün qarşısında olub, sən eləmsən onlar. Buna görə sənə təşəkkür edirəm. İndi mən özümü tərifləyirəm burada. Yəni, sən deyirsən, Habil müəllimi necə görümsən onları. Yəni, rahat adam deyildi. Rahat adam deyildi. Ancaq axşam olsun, 12-di, 1-di, bu getdi, yatdı. İndi o yuxuda o rahatdı, biz də rahatıq. Yəni, ona qədər onun kaprizləri ilə oynamaq, valla, mən indi qızlarıma da deyirəm, nəvələrimə də deyirəm. Deyirəm ki, bilin ki, həyatda 61 il ömür sürmək hər qadının, hər kişinin işidir. Kişilər olar, amma o qadın ki, həyat yoldaşı ilə axıra qədər
baş başa yaxşını, pisi görə-görə ömrünü başa vurur. Deməli, o ən gözəl Azərbaycan qadınıdır. Tam doğru. Çalışın, onlardan olur. Tam doğru. Şəriyyə xanım, bir söhbətlərə qayıdacaq Mövlət müəllim. Mən bilirəm ki, sizin də kifayət qədər ürəyinizdə xatirələr yatır, bizlə bölüşəcək söhbətləriniz var. Amma icazə verin, bugün axı bizim musiqili qonaqlarımız da çoxdur. Rafael müəllim az öncə qeyd elədi. Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Ehtiram Hüseynov, hansı ki Ehtiramı çox bəyənirdi sağlığında, çox sevirdi. İki sənətkar üçün keman çay ifa etmişdi. Onlardan biri Ehtiram və Babək Tətəliyevdir. Buyurun Ehtiram bəy, xoş gəlmişsiniz. Bugün yenə də qeyd edirəm ki, xalq artisti Habil Əliyevin bəstələdiyi nəğmələr səslənir və daha sonra onun sevdiyi nəğmələr də bizə çatdırılacaq. Mən də salamlayıram sizləri, Şərqiyyə xanımı, Rafail müəllimi, Səhər xanımı, sizi təşəkkürümü bildirirəm dəvət elədiyinizə görə. Mən çox xoşbəxtəm ki, Habil müəllimi yaxından görmüşəm, tanımışam və Habil müəllimin müşahidi ilə bir balaca xalq mahnısı, balaca bir muğam ifa eləmişəm. Bu mənim sənətimdə ən böyük uğurdur mənim üçün. Hansı nəğmədir, İtiram bəy? Yeri dam üstə yeri, xalq mahnısıdır. Aynə, gözəl, bəli. Dinləyək sizi, bəli. İndi o həmin nəğməni dinləyəcək. Yox, indi Habil müəllimin həmişə ifa etdiyi, Habil müəllim mahnılarından da ifa olunacaq bugün demək olar ki, mən isəm Habil müəllim həmişə çox sevə-sevə ifa elədiyi xalq mahnısı apardı Sellər Saradan. Saranı. Her paşayı açtın, açtın, her paşayı.
Ay, təşəkkür edirik. Çox sağ olun, çox minnətdaram. Bir qədər bu ifad və bayaqcı sözünüzlə bağlı bir sözü deməyi vacib sayıram. Buyurun. Dediniz ki, iki gənc ifaçını müşayiət eləyib Habil müəllim. Tək xanəndələri deyil, məsələn, İrandan bizim Ərdəbildən çox gözəl bir ney ifaçısı var, Bəhram İbadi. Onu da bir yerdə çalıblar. Yəni, bununla Habil Əliyev o gəncliyə diqqətin, qayğısın, onlara arxa durmağın nümayiş elətdirirdi. İlk gənclik illərində, hətta yeni yetməli illərində Yaqub Məmmədovla onlar yoldaşlıq eləmişdilər. Necə ki, vaxtı ilə Əhməd Ağdamski gəlib Ağdaşda, Habilgin evlərində 2-3 il yaşamışdı. Yaqub Məmmədov da yolunun başlanğıcında onların evində yaşamışdı. Bir yerdə getmişdilər, həmin o Ağdaşda, Göyçayda, İsmailda çalmışdılar, oxumuşdular. Yolları bir başlamışdı və ona görə illərin daxili səsləşməsi olduğuna görə bunların arasında ifalar da alınırdı. Və bu cavanların da ifasında, musiqiyə yanaşmasında Habilin qəlbinə yaxın bir çox şeylər vardı ki, onlardan çalıb oxuyurdu. Yoxsa sən Habili vadar eləyə bilməzdin ki, kimisə müşahidə eləsin. Maraqlıdır ki, deyir, kəmanın qəlbi nə qədər qəmli olsa da, amma bir o qədər də gözləri nəmlidir. Bu nə sirdir, bilmirəm. İcazə verin, Möhlət müəllim. Bəlkə sizə də bir söz verək, sonra mən bir sujet var. Habili müəllim, durulub məzəli söhbətlərini dinləyək, bir canlı şahid olaq. Buyurun. Bir anlığa biz əgər fikirləşəndə ki, Habil müəllim bu sənətdə yox idi, bu kamança sənətində. Mən əvvəz edeyim ki, mən ona həmişə fikirləşəm ki, kamançamızın gerbidir Habil müəllim. Kamança deyəndə, yəni dünyanın çox yerində kamança var. Birinci Habil müəllim gəlir mənim gözümün önündə. Habil müəllim birdən olmasaydı, mən təsəvvürümə yetirəmirəm ki, nə yolda çalırdılar bizim indiki kamançalar. Böyük bir məktəb qoydu, böyük bir çörək verdi kaman çalanlara. Və mən gənc yaşlarında tara gedəndə musiqi məktəbinə o qədər o tarzənlərə qulaq asmırdım, amma gecə gündüz qulaq asdığım Habil müəllimin lent yazıları idi. Bunu mən özün tanıyandan sonra ona söylədim bunu ki, Habil müəllim, kaş mən kamançı çalardım. Tarda bayaq Rəfar müəllim dedi ki, o elə şeylər var, o alətə verənmirsən o işçilər. Elə işçilər var ki, onu tarda verənmirəm, amma kamançı da mənə elə gəlir ki, o işçiləri verə bilərdim. Mənə deyir ki, yaxşıdır kamançı salmamışsan sən. Bir dəfə də o məni bir göbləyinə dəvət elədi, bir tələbələrlə görüşü vardı. Onda o bilmirdi, mən zalda oturmuşam. Sual verdilər ona ki, abim mənim, sən tar çalsaydın, nə cür nə çalardın tarı? Möhlət Müslümov kimi, mən eşitmişəm o söhbəti. O da mənim adımı çəkdi orada, doğrudan da mənə onun verdiyi qiymət, həmişə mənə abim mənim çox yüksək qiymət verib. Hətta mən gənc yaşlarımda ilk mən lent yazısı bizim dövlət radiomuz idi, onda başqa radio yox idi. Çox çətin ilərlə bir Qəmbər Hüseynlinin Ay işığında mahnısını yazmışdım. Bir gördüm, mənə radiodan zəng gəliblər ki, sən bilirsən səni kim bəyənib bu lentiyə? İlk dəfə idi, efirə gedirdim mən. Habil mənim zəng gəlib maraqlanmış, soruşmuşdu. Və bilirsən, sayarıxan, mən saatlarla danışa bilərəm. Aylarla mənim onunla İranda qastrol səfərlərində olmuşuq. Hətta axırıncı səfərində Şərqiyə xanım da orada idi, hamımızı kövrəldirdi, o çıxanda səhniyə çıxırdı kaman çərində, söylürdü ki, ayrılarmı könül canından Azərbaycan, Azərbaycan. Və özü də ağlayırdı, bizi də ağladırdı orada. Ondan sonra necə orada ifa edirdi, onu mən təsir, kaş onların lent yazısı olardı, qulaq asardım ona. Mən onu inandırım sizi ki, bu sənətdə, Mən ideal saymışam əməşə özüm ona, baxmayaraq mən tarzan olmuşam. Abim müəllim, Allah rəhmət eləsin, gəlin. Elə sizin bu gəlin bu fikirlərin sonluğunu Abim müəllimin canlı-canlı söhbətlərini dinləyək, icazə verirsiniz Rəfay müəllim Şərqiyə xanım. Daha sonra söhbətə qayıdacaq. Buyurun. Kaman şahə qalxıb nərə çəkəndə haraya köməyə gəlirsən, ustad. Zəiflər dərdindən qan yaş tökəndə kədərə göz vurub gülürsən, ustad. Nəyi axtarırıq, nəyi gəzirik? Səni də bu gərdiş üzdü yamanca. Soruşdum, necəsən? Dedin, dözürük. Başqa əlac nədir? Dedin, kamança. Bəli, onun ifası bizə həmişə mənəvi təmizliyi təlqin edib, gözəllik, həyatın mənası. Ümumiyyətlə, yaşamaq üçün insana nə lazımsa, bax, bütün o həqiqətlərə dayayır onun sənəti. Bəli, haqqında çox danışmaq olar bu Üstad sənətkarın. Mən çox böyük səbirsizlik hissi ilə artıq onu təqdim etmək istəyirəm. Üstad sənətkar, Respublikamızın xalq artisti, İstiqlal ordenli, böyükdən kiçə hər kəsin çox böyük həmişə sevərəkdən qarşıladığı bir sənətkar Habil Əliyevdir. Yenə bizə təşrif buyurub, yenə bugün bizimlə olacaq. Habil müəllim,
Sevgi ilə qollarımı açıram və sizi hal-hazırda bizim olmağa dəvət edirik. Buyurun, zəhmət olmasa. Habil müəllim, xoş gəlmişsiniz. Xoş gördük. Səfa gətirmişsiniz. Ürək sevinir. Xoş gördük sizi. Qəlb sevinir sizi görəndə. Çox təşəkkür edirəm. O sizinəz böyük yüngüzdür. Salam bilir. Salam bilir. Sizi böyük məmluq silə, yerimizə dəvət edək. Daha sonra bir ürəyimizi boşaldıq da Habil müəllim, hə? Oturaq söhbət edək. Allah qorusa yaxşı olar. Gəlin, buyurun. Amma gəlin bir həsbəhal edək. Ondan başlayaq, Habil müəllim. Başlayaq. Yaxşı görünürsünüz. Mən tabiyəm sənə burada. Nə eləsə mən onu razıyam. Nə desəm. Can Habil müəllim, necəsiniz? Qoy burdan başlayaq. Dözürəm Allah'a şükür. Qocalıq gəlibdir, hücuma keçib mənə. Amma qəbul eləmirəm. Görürəm ki, cavanlıq qocalıqdan yaxşıdır. Ona görə də, hə, kim deyirdi? Fikrət Qoca deyirdi. Qocalığı boynuma almıram, amma qocalıq özüm ilir mənim boynuma. Məni çox adam bəyənmir, amma mən də xoşuma gəlmək çətindir. Mənim zövqüm çox çətindir. Özüm oxşaya bilmirəm mən özüm. Valla, Səyyarə xanım. Hələ bugünə qədər, abim əlim. Hələ axtarıram. Görürəm, görüm, tapa biləcəm. İnşallah. Habil müəllim, şəxsən də oradan da bu görüşə mən böyük həvəslə demirəm. Həvəs sözü az görünər. Məhəbbətlə gəlmişəm. Ayaqla yox, sevgi qanadlarımı açıb gəlmişəm sizə. Təşəkkür edirəm. Hər başdan yenə də sizə sevgimi bildirməkdən çəkinmirəm. Səyyarə xanım, siz gələk həmişə yaxşılıq içində olasınız. Hər bir şey ətrafınız yaxşı olsun sizin gələk. Əlbəttə, Habil müəllim, cümləmizin deyək. Adam var, Habil müəllim, gözdən isinir. Adam var, sözdən. Sizdə hansındandır? Qocalandan sonra elə hər yerdən üşüyürəm. Bu saatlarım. İsinmək, kim məni isitsə, o suaf şəhəsidir. Qocaya hürmət lazımdır da. Qocanın, Allah da qocaldır ki, bax, buna əlindən aldım. İndi bunu tapşırdım sizə, ay millət, ay cəmaat. Görək, bu necə adamdırsa, onu heyə də yaşadın. İndi mən bu qocalandan sonra necə adamam, hələ onu özüm hinnə sonra hiss eləyəcəm ki, mən necə adamam, millət, xalq məni necə yaşadır və Səyyarə xanım da başda olmaq şərtidir. Can, Habil müəllim, gil eləməyək də nə olar, sabah-sabah. Yox, Allah eləməsin. Min cavana dəyərsiz. Diqqətlə güzgüdə özünüzə baxın. Onda yanlış düşüncədə olduğunu biləcək. Mən gelməyə ixtiyarım yoxdur. Mən çox razıyam Allahımdan. Mən sənət yoldaşlarımın hamısını itirmişəm demək olar, çoxlarını, mənlə yaşıdlarım. Mən gelməyə ixtiyarım yoxdur. Hər nə yaşırınsa Allah payıdır, artıq yaşayıram bu saat. Çox yaşamaq, qızım, bilirsən, onunla fəxr eləməyə dəyməz. Necə yaşamaq? Mənə belə gəlir ki, odur. Əsas vacib odur. Mən də indi necə yaşamağımı cəmaatdan eşidirəm. Özüm bilmirəm. Amma Allaha çox şükür olsun. Həyatım, rüzgarım, hər bir şey, mən şikayətim yoxdur. Çox yaxşı olubdur. Xalqımız sağ olsun, çox yaxşı saxlayıb məni. Ondan sonra hökumətimiz, dövlətimiz sağ olsun, onlar da nə lazımdır, hamısını eləyiblər mənə. Hər halda, Habil müəllim, bu həqiqət budur ki, keçmişin qazancı bugünün rahatlığıdır da. Əlbət ki, əlbət ki, keçmişin. Dünən bugünə, bugün də sabaha xidmət eləyir. Habil müəllim, biz nəhkarək ki, sizin sənətiniz haqqında fikir bildirək, amma milyonlardan biri də mənəm. Bəli. Sənətinizi sevirəm, ifalarınızı sevirəm. Buna görə mənə yazığınız gəlir, sizin kimi düşünürəm deyə. Valla, mən açığım deyim. O çox düşünə bilən adama mən yazığım gəlir. Adam gedir, çox uzaqlara çıxırıq. Düşünə-düşünə elə yeri çıxıram, bir bax görəm ki, nahaq düşünmüşəm. Şikərə düşünməyəydim. Çox fikirləşmək o qədər də mənə belə gəlir ki, ehtiyac yoxdur, yaxşıdır. Adam pis yerlərə çıxır çox fikirləşəndə. Doğrudan, Habil müəllim, bu qənaətdəsiz. Hə? Mən başıma gəlib onu çatlayıram. Amma heç fikirləşməmək lap yaxşıdır. Gündəlik Allah'a şükür. Axşam yatıb səhər dururuq salamat. Çox şükür Allaha. Habil müəllim, doğrudan da musiqi elə bir çıraqdır ki, ətrafına gör nə qədər adam yığır, yığa bilir. Hə, Habil müəllim.
Musiqi? Bəli. Bəli, Allahdan arzu edəyim ki, musiqiçilər də bunu siz deyən kimi başa düşsün hamısı. Siz nə dərd edirsən? Çünki bizim musiqiçilərimiz ki var, hamısı ilə mən fəxr eləmişəm. Və onlardan da çox şey öyrəşmişəm. Əlbəttə ki, öyrənə-öyrənə gəlirik də. Valla, çox duyğulandım həqiqətən də. Rəfa mən... Mirzə Ələkbər Sabir, Cəlil Məmməd Quluzadə. Yəni, bunlar millətin, cəmiyyətin içərisindəki qüsurları görüblər, nöqsanları görüblər, tənqid eləyiblər və bəzən yanlış düşünən insanlar deyirlər ki, bunlar yaxşı şey görməyiblər, yalnız tənqid eləyiblər. Əslində, milləti onlardan çox sevən insan olmayıb. Habil də, deyir, düşünmə. Əslində, Habil gecə-gündüz düşünən bir insan idi və düşünməyən insanı da sevmirdi. Onu belə ironiya ilə deyir, kinayə ilə deyir və Habilin haqqında düşünürkən onun bir böyük qəhrəmanlığını da göz önünə gətirmək lazımdır ki, mütləq. Bayaqları Möhlət müəllim danışır və deyir, Habil olmasaydı nə olardı? Habil olmasaydı vəziyyət çox ağır olardı. O zaman ki, Habil Azərbaycan musiqisində gəlirdi, kamança işğal altındaydı. Arminak Asriyan, Lazar Qabriyelyan, Levon Qaraxanyan, gəldi Habil Əliyevin dövrü, Neftan Qriqaryan, Boris Keropyan, Vago Melkumyan. Bu həşəratların arasındaydı Habil Əliyev və bunların arasında bunlar inhisarı almışdılar. Azərbaycan musiqisinin bəlli bir hissəsinin kamança da bizimdir, elə deyirlər ki, o kanon da bizimdir, tar da bizimdir və onlar hər yerdə olduğu kimi burada da yalnız onlar Azərbaycanın torpaqlarına iddia eləməyiblər ki, Azərbaycanın üzə çıxan sərvətlərdən hamısına qarşı çıxıblar. Habil Əliyevin xidməti Azərbaycanın işğal altında olan torpağını almağa bərabərdir. Yəni, Habil Əliyevin nümunəsi hər bir Azərbaycanlının içərisində yaşasa, hər bir Azərbaycanlı, Azərbaycan əskəri və Azərbaycan vətəndaşı düşünsə ki, mən də əsarətə düşmüş, işğala uğramış, hansısa sərvətimi xilas eləyərəm, Dağlıq Qarabağın bir qarış torpağı da əsarət altında qalmaz və inşallah da belə olacaq. Respublikamızın əməkdar artisti Babək Neftəliyev, sizi də xoş gördük. Elə bizim də Habil müəllimin də çox sevdiyi sənətkar, çox sevdiyi xanəndə. Sizin də təbii ki, fikirləriniz, düşüncələriniz var bugün üçün. Çox sağ olun, Səhra xanım. Təşəkkür edirəm məni bu gözəl baxımlı verilişinizə dəvət eləmişsiniz. Bu günlərim Habil müəllimin bəstəsi olan Şəhla Gözlüm. Aynen, gözəl. Thank you.
Çox sağ olun, çox minnətdarım Babək bəy. Doğrudan da harada musiqi varsa orada həyat var. Çox təşəkkür edirik sizə, çox sağ olun Babək ki gəldiniz. Və tövbənizi verdiniz. Və mənim xatirimə başqa ifalar da düşür. Aha, bəli. Məsələn, ilk ifalarından biri Cahan Talışinskaya oxuyub Şəhla Gözlümü. Yəni, Habil Əliyevin mahnıları azdır. Amma nə mahnı yazıbsamsın, çox gözəldir. Bəli. Bayaq sirrin axtarır ki, Şərqiyə xanım necə oldu ki, bütün o deyir, şıltaqlarına baxmayaraq 60 il bir gün küsəndə növbəti günü iki qat əvvəlkindən artıq məhəbbətlə bir-birimizə yanaşdıq. Çünki Habil başdan axıracan ürək idi. Habilin bir sirri ki var, özü mənə söyləyib. Deyir, mən oxuyur, mən dinləyirdim, çalırdım, müşahidə edirdim. Tutalım ki, Zülfat Gözəlovu, məsələn. Xan Şuşinskini. Dinləyirdim Yavər Kələntərini, Həqiqət Rızaevanı, digərlərini. Onda bir boğaz görürdüm, bunda bir həncərə görürdüm, bunda bir şirinlik görürdüm, onda bir xırdalıq müşahidə edirdim. Fikirləşdim ki, deyir ki, onları gətirim mən kamançıya və başladım deyir o boğazları, o xırdalıqları, o gəzişmələri ki, bunlar səslə ifadə edirdilər. Mən onu kamançanın səsiylə ifadə elədim. Ona görə Habilin seygahı, Habilin çağırgahı, Habilin rastı ya digər Bayat Şirazı başqasınınkinə bənzəmədi. Habilin kamançası yalnız müşahidə eləmədi, həm də başladı danışmağa, oxumağa. Bu çox vacib şərtdir. Sizin fikriniz mənə bu düşüncəni xatırlatdı. Bizim xalq şairi Bəxtər Vəhabzadə, ümumiyyətlə, Habil Əliyev haqqında çox qeydlər var, çox yazılar var, ona ithaf olunmuş. Deyir də, Habil Əliyevin axtarışları nə uzunluğa deyil, nə eninə, dərinliklərə tuşlanır. Bəlkə də elə fikrinizə qüvvət olaraq elə təzəlik dərinlikdədir. Sevinç Sarıyeva, Respublikamız əməkdar artisti dəvət eləyək və Babək bəy, yola salırıq. Çox sağ olun ki, gəldi. Sevinç xanım, buyurun sizi də musiqi tövbənizi. Bugün bir balaca xanəndələrimiz çoxdurlar, Habil müəllimin bəstələri çoxdur və sevdiyi bəstələri var. Mümkün qədər istəyirik ki, söhbətlər arası onları siz tamaşaçılara təqdim eləyək. Buyurun, Sevinç xanım. Çiçək bitməzim
qonaq etmək üçün sənətkara ilk növbədə nə lazımdır? Əgər sənətkardırsa, sənət birinci. Sənətdən sırada sənətə layiqdə özünü apara bilmək. O sənət özü tələb edir ki, məni hörmətsiz eləmə. Sənəti sənət kimi işlətdir. Həm də ki, o sənətə layiq də danışığın olsun, oturuşun, duruşunun olsun, sənət eybəzərləşməsin. Hər halda doğrudan da bu sənət düşündürən sənətdə əsnamşaçılarımız. Həyatın özü kimidir, həm kədərləndirir, həm sevindirməyə də qadirdir. Bəlkə də möcüzəsi də belə, həm də bundan keçir bu sənətin. Amma madəm ki, sənətdən danışırıq, Habil müəllim, gəlin bir balaca. Düzdür, bu barədə sizinlə çox danışmışaq, amma yenə deyək də, gəlişinizi xatırlayaq. İlk dövrlər niyə kəmanın səsindən xoşunuz gəlmirdi? Amma sonra çox əlləşi vuruşandan sonra istədiyiniz səsi çıxartdınız bu öz yerində. Amma başlanğıcıdan başlayaq da, Habil müəllim. Bilirsiniz, kəmançanın səsi indi çalanlar, kəmanda çalanlar maşallah, çoxdur, bilirlər. O birinci, ikinci simlər məni yığmışdı bura. O da ciyhə, ciyhə, ciyhə düşürdü başıma, deyirdi, məşək, bu nədir? Mən niyə bu sənəti seçmişəm? Peşman olmuşdum. Bir sözüm özümə çox fikirləşdim, öydə bir ədə saldım, elədim. Baxdım, gördüm, qalan bu üçüncü, dördüncü simlər yaxşı səslənir. O, rəhmətli Üzeyir bəy demiş, insan səsinə yaxındır. Bəlkə onlar başa düşmür, qoy mən başa düşüm, daha bunu eləyim. Neysə, elə elədi, o simlərdən çox istifadə elədim. Gördüm, alındı da, xalqın da xoşuna gəldi. Tembr də dəyişdi, özümü də xoşuma gəldi. Nə gözəl. Ümumiyyətlə, həqiqətə yaxın cavab var sizdə yoxsa yox. Kəmanın nə vaxt, ümumiyyətlə, kəmançanın nə vaxt yarandığını bilirsiniz, Habil müəllim. Bunu mən deyə bilmərəm, rəhmətli Lətif Kərimov var idi. O, tarixin yazırdı Azərbaycan musiqisini. O deyirdi ki, 2000 ildə çatıb ucu kəmançanın yarandığı, özü də Hindistanla olubdur, əsli bir öyrəsi, bəli, Hindistanda olubdur. Oradan sonra gəlib yayılıbdır İrana, Türkiyəyə, oraya gəlib. Musiqidə müəlliminiz olmuyub, Habil müəllim? Musiqidə? Bəli. Musiqidə müəllimim olubdur, rayonda, Ağdaş rayonunda. Amma niyə müəllim olmamağının tərəfdarısınız? Özüm. Yəni, musiqidə gərək müəllimin olmasın, bu fikri sizdən mən eşitmişəm. İstiqaməti gərək özün-özündən alasın, amma mən həm də kimdən sənəsə... Binövrəni qoyan müəllim lazımdır mütləq. Müəllimsiz binövrə olmaz. Müəllim binövrəni qoyur, amma da müəllim sonra qalır kənarda. Binövrə verir də, müəllim hiss duyğu verə bilməz axı. Hissiyyat özüm verməlisən, bəlkə o nöqtəyi nəzərdən söyləmişsən. O, binövrəni ki, verir də, əsas o binövrədir. Sonra onun üzündə özün kimsənsə ondan sonra çıxır ortalığa. Gərək o, özün kimi çalasam. Daha artıq müəllim kimi yox. Çünki hamı elə müəllim kimi çalsa da, bir dənə çalan bəs eləyər də. Elə döyürmü? Bu da bir dənə çalan bəs eləyər. Bu qədər çalan düşünmə lazımdır. Hamı müəllim kimi çalan. Aydın da, Habil müəllim. Allah ananıza ruhuna rəhmətlər diləyirik. Ananız ilk növbədə sizə dəstək verib bu sənətə gəlməyinizə bilirik. Anam... Əhməd müəllim də, Ağdamski. Bəli. Allah ona da rəhmət eləsin. Amma Səyyarə xanım, anam mənim namaz qılıb, oruçdan arıba deydi. Sonra bilərsiniz, oxuyu çalan olubdur. Belə şey olmuyor bu. Amma bu sənəti musiqini çox sevirdi da. Yazıq arıbat bir misal çəkdi mənə. Dedi, abala, bir arıbat namaz qıldırmış qoca arıbat. Bu arada gördüm onu, şeytana bənzər bir oxuyan başlayıbdı azışdırmağa, nə ilə? Elə bir mahnı oxuyubdu ki, arvad namaz qıla-qıla başlayıb çiyinlərini atmaq. Sonra başlayıb, elə bir dalı ilə də elə oynaq mahnı oxuyubdu ki, bu başlayıb çiyinlərini atmaq deyib, Allah günaha yazmasın, Allah günaha yazmasın. Sonra elə mahnı yaxşı olubdur, əllərini də qaldırıb yaşayır, yazsa da yazsın, posa da posa. Abi, mən bu olmuş əhvalatdır. Musiqi belə deyilər də. Deməli,
Yəni musiqinin gücü ondadır da, hətta Allahın səsini yerini kəsə bilər. Bizim ümumiyyətlə xalqımız, həmişə əziz tamaşaçılarımız mütləq bu fikri vurğulamaq istəyirəm. Kamançanı ümumiyyətlə sənəti yüksək qiymətləndirib. Ulu babalarımızdan bizə miras qalıb da tardır, kamançadır. Ümumiyyətlə hər bir insan müxtəlif sənət adamı ola bilər. Hər bir insan tar və kamança sənətini seçə bilər. Çala bilər, ifa edə bilər. Amma hər bir insan Habil Əliyev kimi kamançanı dilləndirə bilməz. Biz sənlə fəxr edirik, sən də Habil Əliyev bu kamanla fəxr edə bilərsən. Bu fikirlər bizim ümumi liderimiz Heydər Əliyevin fikirləri sizin haqqınıza söylədiyi. Allah ona rəhmət etsin. Habil Əliyev, yeri gəlmişkən, bax indi göz önünə gətirək bu kaman əfsanəsi. Habil Əliyev, bu kitabınız bir neçə ay olardı, mən bildiyim qədərlə işıqızı görüb. Bu münasibətlə təbrik edirik sizi. Çox sağ olun. Bunu özünüz yazmışsınız. Bəli, özüm yazmışam. Mənə belə söylədiniz. Bəli, özüm yazmışam. Amma bununla yanaşı, bir iki ay bundan əvvəl Habil müəllimin əziz tamaşaçılarımız istevinin ocağının qonağı olduq. Orada belə bir fikir söylədiniz mənə ki, amma müəyyən qeydlər var ki, yenə onları yazmalıyam. Var, ikinci kitab bu yaxında Allah qoysa olacaq. Ay, nə gözəl Habil müəllim. Deməli, məşğul olursunuz. Bir saat keçmişəm yazıçılığa. Yazıçıları xətirlə dəyməsin. Abi müəllim, yaxşıdır da. Başardığımı o kağıza köçürdürəm də. Nə gözəl. İnşallah artıq başa vurursun da elə. Səbirsizliklə gəlişin, gözləyirik. Laf az qalıbdır. Özdə o ikinci, bundan da güclü olacaqdır. Çünki biraz müasirlik var. Gəlib çatmışam bu vaxtlara zamana. Aha, bəli. Orada adımlar var. Onların da adını çəkirəm ki, onlar kimdir? Qohumumda, ağrıbəmdə pis adam qoymamışam. Hamısının adını yazmışam, özdə biyavr eləmişəm. Siz niyə? Pis adam olma yazmayın. Yaxşılarını da yazmışam. Baxın, oxuyun, görün, bunlar niyə yaxşıdır? Bu niyə pisdə? Bu yaxşılıqların da niyə görə yaxşıdır, onu da yazmışam. Bunlar niyə görə Səyyarə xanım, pisdə onu da yazmışam. Habil Əliyevin şeirə münasibəti var deyə düşünürəm. Məsələn, Bəxtiyar Vahabzadə ilə çox dostluq edirdi. Yəni, çox şairlərlə, Fikrət Xoca ilə dostluğu vardı, Bəxtiyar Vahabzadə ilə çox yaxın idi. Yəni, ruhən də bir-birinə yaxın insanlardılar. Bir dəfə bu mahnı oturmuşduq bir yerdə evlərində, bu mahnı efirdə səslənirdi. Bizim hansısa məşhur müğənnilərdən birinin ifasında, bilmirəm, deyəsən, lap köhnə ifalardan biridir. Səslənirdi, qulaq asdı, biraz da köyrəldi, başladı bu şeiri deməyə. Şeiri dedi, şeiri çox gözəl dedi. Musiqidən də gözəl dedi. Dedi, bax, nə gözəl şeirdir. Biraz da mən musiqi yazıb, biraz körramışam bunu. Hətta ona qədər. Ümumiyyətlə, fikirinizə qədər. Yəni, Habilin böhlüyü onda idi. Hər şeyə gülə bilirdi. Hər yerdə bir incə damar tapa bilirdi. Ümumiyyətlə, əhval durulurdu. Deməli, həmən o kitab ki, deyirsiniz ki, o kitab ki, xatirələrin yazıb. Demək, və görürsünüz, orada da artıq onun o yazıcı qələmi birinci dəfə də həyatında otururdu, yazırdı. Amma mən onu oxuyuram, görürəm ki, yəni yazıcılıq nədir? Yazıcılıq ayrı-ayrı detalları tuta bilməkdir. Bunun üçün də çox müşahidəçil insan olmaq lazımdır. Yəni, yazıcı olmaq, şair olmaqdan da çətindir. Mən özüm də bir şey yazdım, indi yazıb gətirmişəm evlərində. İndi oxuyuram, dedi, oxuy. Oxuyuram, qulaq asır. Orada mən belə bir şey deyirəm ki, Habilin qeyradiliyin, müstəsnalığın göstərmək üçün. Deyirəm ki, bax, 124 min peyğəmbər var, belə söyləyirlər. Amma 124 min peyğəmbər var, söyləyirlər, onların bir 20-30-u bəllidir. Dini kitablarda, tarix kitablarında bu 124 min hardadır, bəlli deyil. Deyirəm, bəlkə də o 124 min peyğəmbər nədir? Peyğəmbər xəbər gətirəndir, soraq gətirəndir, cəmiyyətin həyatına bir işıq gətirəndir. Belə olub tarixəndə bütün peyğəmbərlər. Bəlkə deyirəm ki, məsələn, o böyük alimlər, böyük yaradıcılar, böyük şəxsiyyətlər var. Onlar da elə peyğəmbərdirlər ki, işıq gətiriblər. Və deyirəm, Habilin çalğısına qulaq asıram, görürəm, axı bu adi çalğı deyir, bu adam işi deyil bu. Habil sadəcə, deyirəm, bir naqildir, ötürücüdür. Bunu Allah seçib, bunun vasitəsi ilə ötürür o gözəllikləri, o musiqini. Allah gəlib kamança çalan deyir ki, Allah insanın vasitəsi ilə ötürür da bunu. Bunu oxuyuram, Şərqiyə xanım qonşu otaq deyirdi, çağırdı ki, Şərqiyə gəl, bura gəl, bura ərim peyğəmbər olur. Habil müəllim, nə gözəl. Habil müəllim, ümumiyyətlə, fikrinizə qüvvət olaraq, Rafael müəllim ictimaiyyətin dostu idi. Hər kəddən artıq diqqət mərkəzində idi. Habil müəllim haqqında heç bəs ki, çox sayda qəzəllər var, ona ithaf olmuş yazılar var, əsərlər arasında çox böyük geniş məqaləniz var.
Və teatrşünas İlham Rəhimli Habil müəllim haqqında kitab yazıb və bir də şair birinci. Publisist birinci olaraq. Hə. İkinci olaraq iki kitabı etaf eləyib şair Nasir Əjdərov. Mən bildiyim qədərlə, hansı ki, indi hal-hazırda əlində bu kitab Habil Əliyev ucalığı. Mən deyirəm, Habil müəllimlə doğrudan da ünsiyyətdə olanda hər bir sözü məzəli idi, kaloritli idi, hazır cavablığı çox yüksək səviyyədə idi. Bəlkə onun bir yumorlarına da danışaq, hazır cavablığına da danışaq, Rafa müəllim, yeri gəlmişkən. Burada xeyli Habil Əliyev lətifələri ad altında kitab yazmışdı Əjdərov. Bayaq mən bir söz demək istəyirdim. Habil Əliyev rəhmətli bir dəfə bir toydaymış. İndi fotoqraf görür ki, Habil Əliyevdən müxtəlif şəkillər çəkir. Yaxınlaşır, bunu təkcə şəkildən çəkməyək. 1-2-3 kadr eləyir. İndi yəqin özünə də saxlayacaq, indi Habilə də verəcək. Bəli. Bir nəfər də Habilin tanımadığı adam. Baxan sifətinə də baxır, görür ki, yox, elə bir çox dürüst adam oxşamır. Yəni ki, Habil müəllim, olar mən də sizlə şəkil çəkdirəyim. Deyir, yox, mən pasport üçün çəkdirdilər. Çox yalnız və yalnız. Şərqiyə xanım, ümumiyyətlə, sizlə nəyə daha çox məsləhətləşirdi bu sənət aləmində? Ümumiyyətlə, yazıları, sənət aləmində, çox. Yəni, dərdləşirdi o mənlə. Bəzən görürsən ki, etiraz elədiyi, bəyənmədiyi bir şeyi deyirdim ki, doğrudan mən səhv eləyirəm, düz danışıram, deyirdim, yox, mən musiqiçi deyiləm, amma sənin danışıqların hamısı düzdür, narahat olma. Bu qədər deyir, mən narahat eləyir, bəlkə mən düz demirəm. Düz danışmağından qorxurdu. Çünki düz danışmaq həmişə xatalı bir şey olur. Düz danışmaqdan qorxurdu. Çünki bu tarix var da, məsələn, tarixdə bir Ənuşiravan var bu Sasanilər dövründə. Ənuşiravan tarixdə adil kimi qalıb. Ənuşiravan adil deyirlər ona, yəni ən ədalətli insan. Bu da təsadüfən deyil. Bu tarixdən bəllidir ki, o konstitusiya düzəldib. Sasanilər dövrünün ən məşhur konstitusiyasını düzəldib bu. Bəli. Bu 1700 il əvvəlin söhbətidir. Hələ İslam zat elə gəlib çıxmamışdı, o zamanın söhbətidir. Amma bu tarixdə onlar hansı qalır? Konstitusiyanı düzəldir və indi bunu elan edirlər cəmaati ki, va, belə düzəltmişik, bənd-bənd bunu oxuyurlar. Kiminlə sözü var, bəyənirsinizmi, hamı deyir, bəyənirik filan. Bir nəfər oradan durur, deyir ki, orada filan bənd var, mən onu bəyənmədim, onu o cür yazmaq olmaz. Biraz onu dəyişmək lazım. Deyirlər, çox yaxşı, gəl gindən, gətirirlər bunu çadıra və deyir ki, o tarixçi yazır, salınan məşi. Deyir, həmin o konstitusiyanın yazıldığı mürəkkəb qabı ki, vardı, o mürəkkəb qabını başına vurub öldürürlər bunu. Bəs salam. Habil Əliyev uşaqlığından deyirdi ki, mən deyir, çətin həyat görmüşəm, sınaqlardan keçmişəm, həqiqətən də çox... Məsələn, o vaxtı ilə mən o uşaqlıq illəri ilə bağlı bir epizodu da vaxtı ilə yazmışam. Məsələn, bu kənddən o kəndə gedir yalın təxminən əyinlə, bir qışın günündə bir əynində köynəklə, bir nazik şalvarla. Pis bir məktəblərdə olub. Pis məktəblərdə olub oxuyur. Deməli, deyir, günlərin birində gedəndə qabağına çıxır canavar. Və deyir ki, yaxşı ki, deyir, təsadüfən bir adam çıxdı böyürdən, səs düşdü, qaçdı, getdi. Yoxsa deyir, məni yiyəcəkdi, həlak olacaq. Yəni ki, bu cür çətinliklə, demək o zülümlə oxuyub, məsələn, o xatirələrində də yazır ki, deyir, məsələn, bir dəfə bir qonşunun uşağı suya düşmüşdü, onu xilas elədim, işə gecikdim. Təzə də işə düzəlmişdim. Deyir, o dövrdə də iş belə idi ki, müharibə dövründə, həqiqətən belə olur. Mənə çox adamlar danışıb, deyir, müharibə dövründə, məsələn, işə sən bir 10 dəqiqə, 15 dəqiqə gecikdin, məsələn, müzakirə edirlərmiş, bunu sabotaj, təxribat kimi qiymətləndirib, səni həbs eləyirlərmiş, cəzalandırılmış. Yəni, bu cür mürəkkəb bir dövrün, atasını həbs eləyiblər, atasını nə var, nə var, bunların iki dənə camış olub. Həmişə mənə deyirdi ki, mənə camışdan zəhləm gedir, deyirəm, niyə deyir, bir camışımız vardı, onun sütünü içirdik. Anam deyir, evimizdə bir bəzi şey, xalça-malça vardı, satdı, getdi, ikinci camış alsın ki, biraz yeməyimiz çox olsun, dolanışımız babatlaşsın, o ikinci camışa görə atamı tutdular. Məsələn, Şəhərəxan, bir dəfə, bağışlarım. Buyurun, buyurun, buyurun. Möhlət mənim çalırdı, televizor, laf cavan oğlan idi bu da. Dedi ki, Şərqəyə o qədər bəyənirəm bu oğlanın çalqısını. Mən öz ürəyimdir bu, bu çox da gözəl barmaqları var. O hələ məşhur tarzanlarından olan vaxtın deyir, dedim, ay hamı, belə deyirsən bunu, mətbuatda, cadda yazma, televizorda demə. Ham səndən düşmanlar, dedi, olsunlar, ey, mən Habiləm, mən sənətə belə gəlmişəm, belə dövdə. Elə ona mən gətirirdim də, deyirdi ki, mən həyatın hər üzünkü görmüşdüm, deyir, mən yalan danışmamağı öyrət, həyat mənə deyir, düz olmağı öyrətdi və deyir, günlərin birində, deyir, Qurban Primov mənə bir söz dedi.
Qurban Primov da, Xan Şuşinski da bunlar çox dünya görmüş adamlar. İlk müəllimləri də onlar olub bildiyim qədər. Bəli, bunlar Xan Əmiyyənin lap yaxınıydı. Bunlar məsələn Xan Əmiyyə baxan gendən deyirdi ki, mən indi ilk tələbəli illərimdə onu görmüşəm. Gendən baxan deyirdi ki, bu çox sadədil bir adamdır, belə savadsız bir adamdır. Çox müdrik adam idi. Ağzından nə çıxırdısa, sən yerə sonra fikirləşirdin ki, bu nə dedi. Eləcə də Habil, Qurban Primov da o cürə bir adam idi. Bu da o insanlardan dərs almışdı. Deyir günlərin birində Qurban Primov da görür axı, indi yığılırlar filarmoniyanın qabağına, onların da o vaxt ki, klubu odur da, müzakirələr klubu, ünsiyyət məkanı. Bu da danışır da, belə zarafata salır deyir, belə yumordan deyir, amma həqiqəti deyir, kimisə sancır, kimisə incidir. Deyir, məni çəkdi böyülə Qurban Primov dedi ki, deyir, bilirsən, belə bir atalar məsəli var ki, düz danışan adamın atı bərk qaçan olmalıdır, özə yanında olmalıdır ki, tezmisi qaçdı. Çox həyirə danışandı. Axıra qədər də danışdı, sağlığınıza belə. Bir dənə qoyruq qaytaq qoymadı danışandı. Deyir, Sabirabadda toyda bir nəfər gəlib sifariş verir ki, Habil müəllim, Sabirabadda bir toyda olub, mənə bir rast çal, içində seyqah da olsun, çahargah da, şur da olsun. Habil Əlif deyir, baş üstə çalbanını çalaram, amma sən də get mənə bir qarpız gətir, içində xiyar, pomidor, kartof, soğan da olsun. Və beləcə ödəşək. Mən böyük məmnunluq sizlə növbəti musiqi qonaqlarımızı təqdim etmək istəyirəm. İcazənizlə, əziz qonaqlarımız. Onun çox rəğbət bəslədiyi gənclər arasında Səbinə Ərəbli və Arif Hüseynov da var idi. Bu qədər deyirik. Əslində, bütün bu söhbətlərin sonluğu hara gedib aparır? Qalan kimdir, gedən kimdir? Heç insan bəlkə də mahiyyətinə varmır, kim kimə aparır. Amma hər halda elə bilirəm ki, hər gedən, belə deyək də, insandan... biraz tutuldum. Habil müəllim, Allah sizə can sağlığı versin. Qoy sonda yarı zarafat, yarı ciddi bu sualı da sizə ötürüm. Sizinlə ünsiyyətə girəndə mən də sizin kimi artıq olmağa çalışıram. Sizə bənzəməyə çalışıram. Habil müəllim, günəşin ləzzəti niyə buludlu gündə daha çox bilinir? İstisi. Bəli.
Bunu örgənib deyərəm. Növbəti görüşək. Növbəti görüşək. Bir xal mənim xeyrimə, Allah qoysa, bəli, bəli. Məhəbbətlə əllərinizə sıxıram. Sizə yola salırıq bu günlük üçün. Səhərə xanım, bağışlayın. Aha, can alırlar. Sizə o qədər gözəl sözlər deyiblər ki, mən söz deyən deyirəm, axı, mən gözəl çala bilərəm sənin üçün bir dənə. Sağ olun olsun. Amma mən onu bilirəm ki... Heyir ki, kamanı bugün, kamançanı gətirmişdir. Çox böyük bir səhvə yol vermişəm mən bugün, bəli. Mən onu bilirəm ki, çox böyük sənətdir sizin sənətiniz. Çox böyük, sevilməli işdir sizin üçün. Biz aparıcıların misiyası budur da, ən azından. Sizi Allah eşələməsin, sizin səsiniz həmişə bu. Gəlsin bu, nə tər deyim, gözəl-gözəl xəbərlərlə cəmatı xalqı sevindirəsiniz. Ən böyük xəbərimiz Qarabağın alma xəbəri olacaq. Ən böyük arzumuzdur ki, onu dilimizdən çatdıraq, sözümüzdən çatdıraq tamaşaçılara. Habib müəllim, çox sağ olun, min yaşayın. Var olun, Allah sizə can sağlığı versin, siz sağlığınızda öz artıq abidənizi, heykəlinizi yaratmış sənətkarsınız. O qədər dəyərli fikirlər söyləyə bilərəm sizin haqqınızda, amma kifayət qədər deyilib, çox sağ olun, minnətdarıq, böyük sevgilə, məhəbbətlə ayrılıram sizdən və gələn görüşlərə dək deyirik, hə, Habil müəllim? Siz qoçaqdır ki, ayrıla bilirsiniz, heç mən ayrıla bilməsəm nə qayrım? Bu dünyadan şərəflə köçmək, öz mənliyini haqqın yoluna üzaq təslim etməkdir. Elə bilirəm, saadət ondadır ki, Tanrı dərgahına vaxtında qovuşa biləsən. Ya Rəb, könül də, can da, axı sənin işqinin əlamətləridir. Bu dünyaya minlərcə gəlməyən insan var. Amma bu həqiqətdir ki, bu dünyadan getməyən yoxdur. Hər gedən şəxs qalandan bir hiss aparır. Məsələn, sevgi, vüsal, həsrət. Deməli, biz özümüz də azala-azala gedirik ustad. Sevgilərimiz xəyala çevrildikcə. Hop, mənim ruhuma kamanın səsi. Səndən ayrılanda ruhum yadlaşır. Ustad, kamanın səsi... Ürəyinin səsi, könlün düşüncənin tapıldığı yerdədir. Duyum, ürək, his, ümid hardadırsa, sən də oradasan. Görüşünə gəldim, ustad. Vaxt ilə etdiyin söhbətlər sətir-sətir dirildi yaddaşımda yenidən. Başqa dünyam vardı. Adın, soyadın, həmişə hər zaman üzə dodaqlara təbəssüm gətirir. Çünki hamıya çatacaq qədər sevgin, mehrin, şirin ülfətin verəcək tövsiyəm vardı. Bir bilsən, yerin necə görünür.